Ölkəmizdə həyata keçirilən bütün layihələr istər mədəniyyət, istər incəsənət, istər idman, istərsə də elm sahəsində potensiallı kadrların yetişdirilməsinə hesablanır. Çünki Azərbaycanın dünya miqyasında tanıdılması məhz bu sahələrdə istedadlı, bacarıqlı gənclərin uğurlarından asılıdır. Ona görə də son illər müxtəlif festivalların təşkilinə xüsusi önəm verilir. İkinci Uşaq Kitab Festivalı da o cümlədən. Artıq 2 ildir mütəmadi olaraq təşkil edilən festivalda müxtəlif proqramlar hazırlanır, tədbirlər təşkil olunur. Məqsəd yalnız uşaq larda kitap oxumağa marağı artırmaqdır. Ona görə də festivalda bütün zövqlər nəzərə alınır və burada hər mövzuda müxtəlif dillərdə kitap əldə etmək mümkün olur. Hətta əhali arasında alıcılıq qabiliyyətini artırmaq üçün də müxtəlif layihələr həyata keçirilir. Savadlı, intellektli bir nəsil formalaşdırmaq naminə. Bu onu deməyə əsas verir ki, dövlət bu istiqamətdə öz üzərinə düşən vəzifəni yerinə yetirir. Biraz da məsuliyyəti valideynlər daşıyır. Çünki yaradılan şəraitdən istifadə edərək övladlarını zamanın tələbinə uyğun yetişdirmək həm də onlardan asılıdır. Sadəcə uşaqları belə festivallara aparmaq kifayət edir. Əməkdaşımız Gülnaz Hacıyeva 2-ci Uşaq Kitab Festivalının bağlanış mərasimində iştirak edib, 4 gün davam edən festivalın təşkili ilə bağlı qənaətini bizimlə bölüşəcək. Gəlin birlikdə baxaq. Aç daxılını, seç kitabını. Bu ilki Uşaq Kitab Festivalının şüarı belə idi. Artıq 2-ci dəfədir ki, təşkil olunan festival bir çox yeniliklərlə yadda qaldı. Belə ki, Mənim Daxılım layihəsi çərçivəsində məktəblilərə 20 mindən çox daxıl paylanılıb. Şagirdlər daxıllarını açaraq istədikləri kitabı ala biliblər. Mənim daxılımda 100 manat pul var idi, ondan çoxlu kitab aldım. Sənin daxılında nə qədər pul vardı? Hansı kitablar almışsan? Mənim daxılımda 28 manat vardı. Anamı və özümə kitablar almışdım. Sərgi xoşuna gəldi? Bəli, çox xoşuma gəldi. Macera ədəbiyyatlarını oxuyuram və hal-hazırda qəhrəmanlıq salnaməsini kitabımı götürməyi planlaşdırıram. Bakı İdman Sarayında təşkil olunan festivalın sonuncu günündə də ziyarətçi çoxluğu müşahidə edildi. Məktəblilər, müəllimlər, valideynlərin hər biri kitabın işığına toplaşmışdılar. İbtidai sinif müəlliməsi olaraq şagirdlərimi sərgiyə gətirmişəm. Bu mənim ikinci sinif şagirdlərim üçün ilk sərgidir. Amma çox şadıq ki, buradayıq və belə gözəl şəraitin bizə yaradıldığı üçün çox təşəkkür edirik. Festivalda 20-dən çox nəşriyyat müxtəlif çap məhsulları ilə iştirak etdilər. Bizdə 250-dən çox nəşrimiz var. Onlar arasında məktəblilərin kitabı, sonra Uşaq Ensiklopediyası və Uşaq kitabı ilə qatılmışıq biz bu iki festivala. Maraq necədir bəs? Alıcı sayı nə qədərdir? Hal-hazırda bizim 2000-dən çox nəşrimiz satışı olub. Kitab bayramında hətta ayrı-ayrı yazıçılar da öz kitablarını şəxsən təqdim etdilər. Bu cür festivallar həm mütaliyyənin təbliği, həm də yazıçılarla canlı ünsiyyət qurmaq baxımından mühüm əhəmiyyət kəsb edir. İrəliyə doğru bütün sərgilərdə iştirak edəcəm, öz kitablarımı özüm təqdim edəcəm. İndiyə qədər naşirlər təqdim edirdi, yəni ki, o dərəcədə effekt görmürdüm. Ancaq gördüm, mən bu sərgidə haradasa 150-yə yaxın kitabımı satdım. Yəni düşünürəm ki, yəni çox uğurludur. Festival çərçivəsində hər gün 14 panel olmaqla ümumilikdə 56 panel təşkil olundu. Nağıl saatları, tamaşalar, kukla teatrları, imza saatları və musiqili proqramlar keçirildi. Ayrı-ayrı sahələrdən olan tanınmış simaların ziyarətçilərlə görüşü isə festivala xüsusi rəng qatdı. Axırıncı günün qonaqlarından biri isə Qarabağ futbol klubunun kapitanı Qara Qarayev oldu. Festival çərçivəsində uşaqlar rəssamlıq bacarıqlarını sınamaqla yanaşı, təşkil olunan ustad dərslərində də fəallıq göstərdilər. Sərgidə uşaqların maraqlı zaman keçirməsi üçün ustad dərsləri də keçirilir. Hazırda onlar rəsim dərsindədir. Görək bu balaca nə çəkir? Adın nədir sənin? Şükran. Nə çəkirsən sən? Prinses. Mən prinses çəkməyi çox sevdim. Artıq 2-ci dəfədir ki, təşkil olunan Uşaq Kitab Festivalı bu il 4 gün ərzində davam etdi. Festival müddətində bir-birindən maraqlı rəngarəng proqramlar təqdim olundu. Növbəti ildə də sərginin təşkil edilməsi nəzərdə tutulur. Gülnaz Hacıyeva, Allahverdi Məmmədov, Sevgi Əlizadə, Xavər Zahirova həftənin yekunu üçün.